Salam, hər vaxtınız xeyir, əziz və dəyərli izləyicilər. Tanınmış müğənni Vüqar Muradov Qax rayon icra başçısı Musa Şəkiliyevi sərt tənqid edib. O, bu barədə şəxsi Facebook hesabındakı paylaşımında bildirib. Qaxın icra başçısı Musa Şəkiliyev ya Qax cəmaatına dəyər ver, problemlərini həll et, şəhidin ailəsinə, qazilərə sahib çıx ya da şələşiləni yığışdır. Rədd ol, get tutduğun vəzifədə. Sən oğullarını müharibədə gizlətdin, amma sadiq canını qoydu vətən uğrunda. Sən qaxlıların bir nömrəli düşmənisən. Sənə bütün qaxlılar nifrət edib. Şəhidimin ayaqqabısında olan qeyrət sənin özündə yoxdur. Əvvəl necə kasıb yaşamışsınız, indi də elə yaşayın. Bu sözü yataqxanada ailəsi 3 uşağı qalan şəhid polkovnik leytenant Sadiq Məmmədovun ailəsinə deyib bu meşəbəyə Musa. Ağıllı ol Musa, ağıllı ol. Prezidentin şəhid ailələrinə qazilərə ayırdığı pulları yemisən, üstündən su içmisən. Zəhər edərik səni yediklərini. DTX bir zəhmət bu Musa ilə görüşün. Sizə güvənirik. Xatırladaq ki, Vüqar Muradov 44 günlük vətən savaşında ön cəbhədə könüllü olaraq xidmət göstərib. Xatırladaq ki, Musa Şəkiliyev Meliorasiya və Su Təsərrüfatı ASC-nin sabiq sədri Əhməd Əhmədzadənin xalası oğludur. O, bu vəzifəyə 11 il əvvəl təyin olunub. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.